Bu günleri Etibar Qafarov kardeşimiz günler bütün şəhidlərin yeni 27'sinde anın günləridir. Bizim üçün 1. Qarabağ şəhidləri, Əl-Bəxtiyar və son şəhidlərimizi, terror hadisəsində olan şəhidlərimiz, qisasda olan şəhidlərimiz, 44 günlük vətən müharibəsində olan şəhidlərimizin fərqi yoxdur. Biz də burada şəhid ailələri olaraq, mən Respublika Şəhid Ailələrinin Qayğı Cəmiyyətinin sədri, Mətəhət xanım Sabunçu rayon şöbəsinin sədri, Şübhə xanım Xəzər rayon şöbəsinin sədri və burada Piri Hamlet müəllim gələcək Sabunçu rayon şöbəsinin, Xocavat rayon şöbəsinin sədri, bütün şəhid ailələri baş tacımızdır. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün cəm şəhidlərə xahiş edirəm, bir dəqiqəli sükutla şəhidləri yad edək. Allah şəhidlərimizə rəhmət eləsin. Etibar qardaşımız zabit olub. Yəni vətənin ilk günlərində deyərdim ki, 88-ci il azadlıq hərəkatı başlayan vaxtlardan da vətənin bütün Azərbaycan olmasına görə qanundan keçmək üçün hazır olduğunu bildirmişdir. Onun baxmayaraq ki, övladları olduğuna baxmayaraq özü də döyüşlərə atılmışdır. İki zabit olaraq vətənin dar günündə o da öz can borcunu yerinə yetirmişdir. İnşallah o cənnətdədir. Şəhidlər torpağa tapşırılanda biz qardaşların qardaşı olur. Sizlərdən artıq çıxır, bizim qardaşımız olur. Bizim övladlarımız olur. Bütün şəhidlər. Ona görə də ki, Mətəhət xanım, siz tək deyirsiniz, bu günləri Respublikanı təmsil edən Hamlet xanım, sizin adını çəkdim. Xocavat rayon şöbəsinin sədri. Bütün şəhidlərimizi bu günlərdə, yaxın günlərdə də anın günü 27-sindən başlayır. Ona baxmayaraq silsilə tədbirlər həyata keçirilir. Sırağa gündə Abşeron rayonunda Hüseyin qardaşımızın sarayda olan tədbirini keçirdik. Mətəhət xanım, onun övladları, mən inanıram ki, layiqli övladlar olubdur. Siz də elə layiqli xanımsınız ki, bu günləri, bugünkü saatdə daima qəlbinizdə yaşayan Etibar qardaşınızı hər gün yad etdiyiniz kimi bu gündə bu şəhid ailələrlə birlikdə yad edirsiniz. Mən onların Etibar qardaşımızın əskər döyüş yoldaşlarını salamlayıram. Allah sizlərə dəyməsin. Sizin bugünkü gün burada ziyarət etməyiniz zəfər qələbəsi dövründə ziyarətdir. Bu ziyarət, yəni burada gəlmişsiniz ki, deyirsiniz ki, artıq biz qələbə çaldıq. İnşallah bu qələbəmizi biz Səngəzur torpaqlarında, Göyçə mahalında, Vidibasarda, bu torpaqlarda da qeyd edəcəyik. Əlbəttə ki, böyük siyasət sahəsində bunu öndərimizin davamçısı Ali Başkomandanımız İlham Heydəroğlu Əliyev cənablarının böyük siyasət sahəsində və onun vitse-prezidentimiz xanım Mehriban Əliyevanın daxili xarici siyasətdə daimi köməkçi olmasıdır. Və sizlərin, xalqın birgə olması, cənab prezidentimizin dəmir yumruq kimi 44 günlük müharibədə xalqı çağırması və bizim millətimiz doğrudan da qəhrəman millətdir. Qəhrəman millətdir ona görə ki, bu qələbədə bütün şəhid verən anaları demək olardı ki, çoxları həm sevinirdi, həm qəlbində anadır, atadır, qardaşdır, bacı da ağlayırdı. Və qələbəni bütün Qarabağ torpaqlarımızın azad olması bizlərə doğrudan da zəfər bayramını bəxş etdi. Allah sizləri qorusun, Allah sizlərə dəyməsin. Cəmi şəhidlərimizə, qazilərimizə də can sağlığı, veteranlarımıza da can sağlığı versin ki, bu günləri biz... Çox sevinirəm ki, bugünkü gündə mən tək deyiləm. Bugünkü gündə mənə şəhid analar, şəhid analar yanında. Etibarla bir döyüşdə olan, o etibarın məndən çox demək olar ki, o döyüş vaxtında onlarla olubdu. Onun hər addımı, hər sözü onlar yanındadır. Mən onları gördüm, həqiqi çox kövrəldim. Çünki mən onlardan bir olmuşam zamanında. Xatirələr çox yadıma düşdü. Allah hamınızı sağ eləsin. Çox sağ olun ki, bugün gəlmişsiniz. Təşəkkür edirəm. Qızım dedi ki, mən Sadıqəni görsəm ağlayacağım. Ağlama. Günləri zəfər qələbəsi dövrü yad edirsiniz. Ona görə də ağlamaq sizlərə yarar. 28 ildə mən elə bir hesabat verdim. Mən bu 28 ildə heç vaxt
nə şəhidimin yanında durub şəkil çəkdirməm, heç var. Amma bu gün nəsə özümə borc bildim ki, bu 28 ildə o da qismətdən Elçin sağ olsun tapdı məni, mən bu oğullarla, bu qardaş nə qədər qardaşım oldu, bunlarla məni birləşdirdi. Allah canınızı sağ eləsin, Allah cəm şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Siz de beni seçerler. Biz də Allah bütün şəhidlərimizə rəhmət eləsin. Dövləsi olaraq, Qarabağ qazisi olaraq bu günləri bizdə bizim qəhrəman böyükümüz Qafarov İqbalın alım günü qeyd ediyorsa, şəhid ailələri ilə, qatillərimizlə, böyük yoldaşları ilə Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət eləsin. Vətənət hanım, siz ağlamayın, siz hər zaman başınızı dik tutun, biz hər zaman deyirik. Şəhid ailələrimiz bizdən ötürü hamısı dəyərlidir. Şəhid anaları hər zaman deyirik, başları dik tutsun. Şəhidimizin həyat yoldaşları, şəhidimizin evlatları hər zaman başları dik tutsunlar. Çünki onların həyat yoldaşları, onların evlatları, onların qardaşları hamısı Azərbaycan bütövlüyü uğrunda şəhid olublar. Azərbaycanın suverenliyi uğrunda şəhid olublar. Yəni onlar bu günlərim qürurla öz şəhidi ziyarət eləməlidir. Çünki hər birimizin qürur mənbəyimizdir bütün şəhidlərimiz. Allah məkanları cənnət eləsin. Biz hər zaman şəhid ailələrimizin yanında olmalıyıq. Şəhid ailələrimizin qarşısına qalmalıyıq. Şəhid ailələrimizin bərabər şəhidlərimizi ziyarət eləmək ki, şəhidlərimiz unudulmasın. Şəhidlər o vaxtı unudulur ki, onlar ziyarət olunmayanda. Hər bir Azərbaycan vətəndaşı kimliyindən asılı olmayaraq şəhidlərimizi ziyarət eləməlidir və onların ailələrin ziyarət eləməlidir. Bu ailələr nə istəyir bizlərdən? Bizlərdən istəyir ki, onun